31 yaşım var. Həyata ümidliyəm. İstəyirəm ki, dializdən canımı qutaram, sağlam bir həyat yaşayam. Bir balam var, onu bir sağlam şəkildə böyütmək istəyirəm, onun gələcəyini görmək istəyirəm. Musayev Orxan Tərtər rayon Dəmirçilər kənd sakinidir. Bir uşaq atası olan Orxan böyrək çatışmazlığından əziyyət çəkir. Yeni orqan transplantasiyası üçün maddi imkanı olmayan Orxan imkanlı şəxslərdən maddi dəstək istəyir. Musayev Orxan, Firuz oğlu, Tərtər rayon Dəmirçilər kəndindən anadan olmuşam. 2006-cı ildə böyrək atqaz eləmişdi və İran Respublikasında mənim atam əməliyyatı aparmışdı. Orada bütün maddiyyatını evini satıb məni yoluna qoyubdu. 2008-ci ildə böyrək köçürüləndən sonra 2020-ci ildə böyrəyim işdi, ondan sonra atqaz eləyibdi. İndi mənim maddi imkanım yoxdur. Atam da yaşlaşıbdır, ağır əməliyyat keçiribdir. Həm də birinci əlildir, həm Qarabağ qazisidir. Xahiş edirəm, birinci növbədə dövlətdən, ikinci növbədə imkanlı şəxslərdən, qardaşlardan kömək etmənizi istəyirəm. Mən özüm ailəliyəm, bir dənə oğlum var. 2016-cı ildə ailə qurmuşam. İndi hal-hazırda dializ xəstəsiyəm, dializə gedirəm, bir il dializə gedirəm. Mən böyrək lazımdır köçürülməyə təzələnə. Bu da İran Respublikasında əmələ gəlir. Maddi imkanım olmadığına görə sizlərdən, dövlətdən yardım istəyirəm. Dəfələrlə öz xəstəxanamıza müraciət eləmişim. Burada yoxluyublar, alınmır. Alınmama səbəbi odur ki, qan qohumluğu donor lazımdır. O da məndə yoxdur qan qohumluğu. Səbəbə görə İran Respublikasında getməliyəm orada, əməliyyat olmalıyım orada, olur. 31 yaşım var, həyata ümidliyəm. İstəyirəm ki, dializdən canımı qutaram, sağlam bir həyat yaşayam. Bir balam var, onu bir sağlam şəkildə böyütmək istəyirəm, onun gələcəyini görmək istəyirəm.